Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu isə Xırdalan şəhərində, mərkəzdə, məktəbə, bağçaya, bazara yaxın belə bir iki otağa düzəlmə mənzil çəkib təqdim eləməyə gəlmişəm. Xahiş edirəm diqqətlə qulaq asın. Mənzilimiz deməli Xruşovka layihəlidir. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Təmiri biraz zəifdir. Amma əsas kupçası var, yəni kupçalıdır. Xruşovka layihəlidir. Deməli çəkdiyim otaq evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. Buradan eyvana çıxış da qoyulub. Şəhərə gedən marşrut binanın qarşısından keçir. Çox münasib qiymətə satılır həqiqətən də evimiz. Gördüyünüz qapı evimizin giriş qapısıdır. Burada mətbəx eləyiblər sağda. Bura mənzilimizin sanuzelidir. Mətbəx burada olub, yəni mətbəx keçirdiblər koridora. Buranı eləyiblər yataq otağı. Qiyməti çox münasib qiymətdir həqiqətən də. Kupçalı evdir. Start qiymət 63 min manatdır. Real müştəriyə cüzi endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Bazarda bu dəqiqə belə qiymətə demək olar ki, ev yoxdur. Hələlik bu qədər. Sağ olun, salamat qalın.